Yanacağın qiymətinin artması sərnişin daşımada necə? Qiymətlərə təsir göstərə bilərmi? Dövlət Avtomobil Nəqliyyatı Xidmətindən bildirildi ki, benzin və dizelin bahalaşması nəticəsində avtobuslardan istifadə edənlərin sayı artacaq. Amma bu, şəhər daxili və rayonlara hərəkət edən avtobuslarda gediş haqqına təsir göstərməyəcək. Bakıda sərnişin avtobuslarında gediş haqqının artırılması ilə bağlı məsələ müzakirə mövzusu deyil. Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi May Sağayevin sözlərinə görə, agentlik paytaxtda sərnişin daşıma qiymətlərinin artımı ilə bağlı tarif şurasına müraciət etməyib. Hazırda belə bir məsələ müzakirə mövzusu da deyildir. Hazırda bizim əsas diqqətimiz İctimai nəqliyyat xidmətlərində keyfiyyətinin artırılması, bu istiqamətlərə vətəndaşlarımıza daha müasir xidmətlərin göstərilməsinə nail olmaq, eyni zamanda vətəndaşlara rahatlığının təmin edilməsinə yönəlmişdir. Dövlət Avtomobil Nəqliyyatı Xidməti də avtobuslarda gediş haqqının artırılması ilə bağlı tarif şurasına müraciət etməyib. Qurumun mətbuat katibi Nuridə Allahyarova deyir ki, avtobus sahiblərinə müvafiq güzəşlər nəzərdə tutulub. Daha çox avtomobil benzininin istifadəsi şəxsi avtomobillərdə istifadə olunduğu üçün bu istehlak bazarında o qədər də qiymət artımına səbəb olmayacaq. Belə ki, daha çox avtobuslardan istifadəni hətta stimullaşdırmış olacaq, ictimai nəqliyyatdan istifadəni. Amma dizel yanacağı ictimai nəqliyyatda istifadə olunduğu üçün sərnişin daşıma ilə məşğul olan sahibkarlıq subyektlərinə təsirlərini neytrallaşdırmaq məqsədi ilə qiymət artımının yanvar ayının sonuna qədər hökumət tərəfindən kompensasiyaların hansı formada veriləcəyi diqqətə çatdırılacaq. Nuridə Allahyarova həmçinin taksilərdə gediş haqqının artırılıb artırılmamasına dair açıqlama verdi. Bildirdi ki, Dövlət Avtomobil Nəqliyyatı Xidməti taksilərdə süni qiymət artımına qarşı müvafiq addımlar atacaq və bu məsələyə nəzarəti gücləndirəcək. Elşad Bayramoğlu, İsmail Əmirli, ATV Xəbər.